Bakıda Gülüstan Sarayında xaricdə yaşayan Azərbaycanlı alimlərin forumu başlayıb. Ölkə başçısı İlham Əliyev də tədbir iştirakçılarına məktub ünvanlayıb. 23 ölkədən 80-dən çox Azərbaycanlı alimin olacağı tədbirdə ümumilikdə 200-ə yaxın elm xadimi iştirak edir. Forumun məqsədi müxtəlif ölkələrdə yaşayan Azərbaycanlı alimləri bir araya gətirmək, yerli alimlərlə görüşdürmək, bilik və təcrübə mübadiləsi aparmaq, dünya Azərbaycanlı elm adamlarının şəbəkələşməsinə töhfələr verməkdir. Forum çərçivəsində tədbir iştirakçıları işğaldan azad edilən ərazilərin bərpası prosesində alimlərimizin bilik və təcrübəsindən yararlanmaq üçün Şuşa və Xankəndi şəhərlərinə yola düşəcək, Qarabağ Universitetinin müəllim heyəti ilə müzakirələr aparacaqlar. Sentyabrın 11-nə dək davam edəcək forum diasporlu işi üzrə Dövlət Komitəsinin və Elm və Təhsil Nazirliyinin dəstəyi Dünya Azərbaycanlı Alimlər Dərneyinin təşkilatçılığı ilə baş tutub.